Nərman, oğlum yaşındasan. Oğul bala. Sən bilirsən səni niyə oyuna salırlar? Mən sənə deyim. Şans. Sənin transfer qiymətin var. Sənə Avropa klublarından kimsə elçi düşüb. Və Qurban Qurbanov, Elçin Rəhmanov və Qarabağın məşqçi heyəti səni ona görə oyuna salır ki, sən özünü göstərəsən və menecerlər, skautlar sənin yaxşı oyununu görsün və səni alsınlar, aparsınlar. Super. Yəni sənə Qurban Qurbanov və məşqçi heyəti şans yaradır ki, abala çıx, özünü göstər. Baxırlar, sənə qıraqdan baxırlar. Sən yaxşı oynamalısan. Amma sən neynirsən? Sən meydana çıxırsan və sənin səhvlərin ucbatından Qarabağa qollar vurulur. Etiraf elə ki, mən sənin ucbatından. Ayağında top qalmadı, hücuma keçəndə futbolçunun qabağını kəsdin, topu qəbul edə bilmədin və bütün bunların hamısı da tap bizə başladılar qolları vurmağa. Deməli, Nərman, özün də etiraf elə. Ya oynaya bilmirsən, ya özün bilərəkdən zəif özünü göstərirsən ki, səni Qarabağdan götürüb Avropaya göndərməsinlər. Bunu da demirəm. Demirəm, amma gəl etiraf eləyək də ki, vəziyyət budur. Sən oyuna çıxıb, oyunun aqibətini dəyişə biləcək futbolçu deyilsən. Və çox təəssüflər olsun ki, orada var, bir sıra taktiki gelişlər var idi ki, bəli, bunların hamısını məşqçi korpusu daha yaxşı bilir. Amma azarkeş olaraq baxanda mən Elvin Cəfərquliyevin necə yorulduğunu gördüm. O vurulan qollardan biri də çatdıra bilmirdi. İri planda da görürdük, çatdıra bilmirdi və o dəyişməli idi vaxtında. Başqa bir də oyuncu dəyişikliyi olmalıydı. Amma sən meydana çıxırsansa, səni bir bəy kimi çıxardırlar ki, bizim belə futbolçumuz var, oynaya bilir, ha, alın. Sən aləmi vurdun bir-birinə. Bax, söhbət bundan gedir. Başqa mən heç nə demək istəmirəm.